Herkəsə salam, Trigintə Septem kanalında keçəl atan maceralarına devam edirik. God of War Ragnarok, Alfheim'deyik, yan görevləri keçirik. Burada nəsə qəribə bir varlıq var mağaranın içində, onu xilas eləməyə gedirik. Bu arada bizim sponsoru tanıyırsınız, kralgames.az, Kral Games, PlayStation onları ala biləcəyiniz sərfəli yerlərdən tək tükü. Yəni belə deyim, mən bildiyim yeganə yerdir. Tövsiyə elə biləcəyim də yeganə yer o da hələ ki. Səsə bakılırsa, nəsə ilərsə buluruz falan. Nəysə, deyir qabaqda, burası nədir? Görünüşünə görə bir kara elf sığınağı. Artıq tapınaq girmediklərindən bunlardan çox. Aha, nəysə. İçəridə nəsə var. Aha, elf səsləri eşitirəm, qanat səsləri eşitirəm yəni. Qeşşəy yatırı öz başına hərəkət edir. Xoşuma gəldi. Müstəqillik, uşaqlar müstəqil böyüdülməlidir. Hə, vabşım, davam eləyək. Hansı bir varlığı gedirik xilas eləməyə və bu şeylərə nifrət eləyirdim. Bunlar da qayıtdı burada. Alfheim'de olan şeylərdən biri. Ha, babalot, babalot. Babalot! Babalot! Uçdun. Başqa, bronz KDM tamamlandı. Bronz KDM hansı, neyis bilmirəm, hansında getdik. Aha, qəşək. İndi bu misən ağayırıq, atırıq bura. Özümüzə qaydır. Gözlə, bunu elə bucaqdan atmalıyam ki, baba baba. Gördünüz? Əlavə çətinlik gətiriblər də, yəni elə bil. Aha. Aha, aha. Ala. Ala, sən mənə blokda tutan çıxmırsan, hə? Ala, amıq. Buna. Ay, öldü, əl. Ay, səhv saldım. Getdik. Davay, böyrək. Ay, yox, bir boşa başını qopardılar. Dedim, indi böyrəyinə şak döşəyəcək. Burası başını qopardı. Getdik, biraz da bununla gəzək. Deməli, bunlar, divarda hər yerdə bunlar var. Aha, ikna yenə. Gördünüz, bunları önce biz gedirik. Bırra! Dingos, kırra! Papa, kakaka! Skidigi papa! Bum bum yiya! Demek bu böyle getdi. Şart. Bunlar şeye zada kulağısı da. Ne de, müasir rap'e. Rap demiyorlar sonra. Ala. Amıq. Görsünüz. Birdən çox rəqib olanda sərf eləyir bunlarla dalaşmaq, yəni bu qılınzlarla. O ki, bir dənə rəqibdirsə, sərf eləmir. Onda geri baltanı götürəsin. Çünki baltanın konkret konsentrasiya elədiyi zərər daha çoxdur, nəinki şeylərdə qılınzlar. Aha, qara elflər deyir tanıcıqda, arzulayardım ki, kaş dalaşmazdıq. Bu onların evidir. Diyan, bu nədir? Dong. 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 Biri oradadır, sandıq oradadır. Özü sandığın özünə çatmaq var. Biri buradadır, çeyin, sən deyə. Diyan. Ayda, çox axmaq xana deyə bura deymişsə. Mən buradan... Aha, aha, aha. Bizə nə verdi o? Heç nə. Bəs belə. Elə bir ki, yox, ha? Elə bir ki, heç nə vermir. Bu nə verir bizə yaxşı? Nəysə, haradan getdi, hara getdi bilmirəm. Diyan, buradan bəlkə nəsə var. Bunları mən necə vurum bəs? 2 dənə, 2, 3. 2-dir mi? 2-dir, hə. Mən bura necəsə eləməliyəm ki, onlardan yamsıtlasın, elədir mi, yoxsa? Aha, gözü görüm. Yaxsa işləmədi, yox, işləmir.
Yoxsa elə artist eləməməliyik, prosto vurmalıyıq. Vəziyyət çətindir, vəziyyət kriminalin. 3 dənədir, yox, 3 dənə. Bunlar qayıtmalıdır. Yuxarıdan burax da, gözü görmür. Qırdan yuxarı baxaq. Burada deməli... Bak, bir dənə mikrofonu düzəldim, biraz çəkin bu tərəfə. Yaxşıdır da səsi yəqin ki. Ümid edirəm ki, yaxşıdır. Deməli, buradan... Buradan yuxarı çıxaq, bir dənə baxaq görə yuxarıda nə var? Yuxarı çıxmaq bizə nə verir, ümumiyyətlə? Heyf standım yoxdur, mikrofon standı. Yoxsa mikrofonu asardım, daha rahat olardı. Yoxsa belim ağırdı mikrofona şeyləməkdən, əyilməkdən. Deməli, buradan bunu aşağı salırıq. Heç ehtiyac yox imiş, heç nəyə. Prosto bunu atazıydıq. Düzgün bucaqdan. Buradan belə. Bu nədir belə? 3 hərf. Səbir. Əldənmi yoxsa təhdid? Okuya görə dəyişir. Baxır oxuyan adama deyir. Səbir. Cücə çeliyi. Bu cücə çeliyi çox vacib bir materialdır bizim üçün. Çox. Bizim zirehi müəyyən səviyyədən sonra ancaq onunla qaldırmaq olacaq. Çıx görün buradan. Oha. The creature you heard. What does it say now? Bu eşitdiyin yaratıq nə deyir? Heç nə, indi elə olmur. Bəzi heyvanlar sadəcə duyğularını hiss edirəm. Bu nədirsə, acıdan qıvrılır yəni. Görürəm. Niyə soruşdun ki? Maraqlıdır. Həqiqətən. Mən də maraqlı ola bilərəm. Tamam, tamam. Səs eşitdiniz belə. İç səs çıxartdı. Nəsə. Bu nədir belə? Mənə bir siz maraqlı olan nədir? Yəni bir dənə maraqlı olan nə? Va fikir verin bunu. Buna. Bunu qıra bilmirik, yəni heç cür. Bəlkə yandırmaq olur. Olmur. Nə görə deyirəm? Baxın, bura biz qayıtmalıyıq necəsə. Daha doğrusu, bəlkə o tərəfdən açmaq olur bunu. Hə, bax görürsünüz bu tərəfdən qaldırmaq olur. Başa düşdüm. So. Bir dənə məni burada saxlayan buydu. Ki bura biz nəyəsə görə geri qayıtmalıyıq mı ya yox. O da ki heç ehtiyac yox imiş. Arxa tərəfdən yol var imiş. Yəni biz sonra bura yenidən qayıdacaq amma indi yox. O tərəfdən, arxa tərəfdən. Yoxlamalıydım, yoxlamalıydım. Deyir 100 ölçü 1 pit ehtiyat eqinin yaraşıqdır. Sonra ehtiyatlıqla bağlı başqa atalar söz yadıma düşmədi deyə. Bəs eləyər. Buradan aşağı birinci. Oradakı sandığı açırıq. Ba o teyha tərəfdə. Ba görürsünüz, ba görürsünüz. Orada bir dənə də işarə var. Orada dönəcəyik hələk. Amma nə tər hardan bilmirəm. Yolumuz uzundur. Yolumuz uzundur. İndi növbəti. Bir şey gördüm elə bil deyir. Gözüm aydın. Aha, bunu başa düşdüm. Bura bunu vurmalıyıq. Nətər vuraq ala. Çox pis yerdə deyə o. Çox pis yerdədir o. Ya, heç cür eləmək olmur o aşağıdan vurulsun. Aa, yuxarıdan aşağı vuracaq onsuz da. Amma necə? Aşağı düşməyin yolu yox. Aa, var imiş hə yol. Aha, nə qəşək səslər çıxdı. Digit. Uçdun səyahətə. Aha. Aha. Partlayanlar təzə temadır. Nəsə bunlar? Bunlar əvvəl partlayırdı ki. Vur da amıq, vur. Nə durmusan orada, mal kimi baxırsan sifatına. Deməli, ikincisini tapdıq. İkincisini tapdıq. Bu bir, bu iki, dadarsuba burada. Bu iki. Üçüncüsü də yerdə idi deyəsən.
yerdə uzaqda görmüşdük. Amma olmaya bilər. Olmaya bilər. Ola bilər ki, mən səhv saldım. Bu bir. Aha, bu iki. Lava görürsünüz. Dəyər mi görəm burada? Yox, dəymir. Dəymir. 1, 2, 3-cü də o da. Yoxsa necə olur? Deyən gözdə görüm. Aha, aha. Bucaq söhbətiymiş üstət ikə. Buranı da aça bilmirik. Diyan, onda biz necə eləyəcəyik onu? Bura gəl, konkret yəni gəl-gəl deyir də, yəni ki bu buradır. Bununki buradır. Konkret bunu göstərir. Burası ola bilər ki, aha. Bura vurur. Yox. Yox, yox, yox. Ora deməli çıxmalıyıq hələ bir dəfəndə. Buradan bura çıxış keçid yoxdur elə mən bilən. Yox, yox idi elə keçid. Keçid mi əgər var idi oradan ora? Yox, oradan ora keçid yox idi. Ora necəsə açılmalıdır. Çünki baxın, bir dənə, iki dənə, bir də o üçüncüsü. Ora nəsə yol olmalıdır, o elə olmaz. Buradan da keçməz. Buradan da keçmir, görürsünüz. Mənə elə gəlir ki, qapı açıq olmalıdır içərdən. Ondan sonra biz bura qayıdıb onu həll edəcəyik. Ona qədər, ona qədər. Dən, buranı bildim. Bura qayıdırıq. Bura gəlirik. Buradan aşağı. Əvvəldən heç belə maraqlanmırdı, deyir. Heyvanlar və əfsunlu yüzüklərlə konuşduğum maraqlı deyil. İkimiz də çox dəyişdik, deyir. Haa, düzdür. Amma nədən rast gələ bir heyvana yardım etdiyini anlamaya çalışıram. Sən istəmirsən? Əlbəttə istəyirəm, sadəcə sənin də istəmənə şaşırdım. Böyümüş də, kimizə böyümüş? Kratos demiş. Deyir, ay ata, niyə bəs bu heyvanlarla maraqlanmağa başlamışsan, büyülərlə, heyvanlarla? O da deyir ki, bəs belə-belə də, ikimizə dəyişmiş də, vaxt keçib dəyişmiş ikimizdə. Burada nə var? At bunu. Aa, yo, yo, elə bildim zəncirə atırsan, gözlə. Yaxş. Yaxş, onda biz sizinlə ayırıq. Burada nə var? Hə, burdan düşdük biz. Dax, deməli birini vurduq, düşdük sıraz aşağı. İkincisini vurduq, sonra üçüncüsünü. Çətin görünür. Aa, başa düşdüm. Başa düşdüm, başa düşdüm. Başa düşdüm. Haradasa bura vurmalıya bunu. Bura. O pəncərədən çıxıb gələcək elə düzdür. Düz başa düşdüm. Yox, heç vecinə də olmadı bana. Bəs necə? Necə? Aşağıda sonumuzu gəlməli olduğumuz məlum məsələ. Yəni, axırıncı nə mə? Çox çətin olur bu. Bunun yolu nədir görəsən? İnanmıram bura. Görüm neçə saniyə şey olur. Dolur. Çatdırmaq olar amma. Neçə saniyə olduğu bilmirəm. Çatdırdıq.
Çatdırdıq. Wow. Mən inanmırdım çatdıraq. 3 etdin alması. Pa, progressiya uşaqlar, progressiya. Əvvəl 2 dənə alma lazım idi. İndi deyir davay 3 dənəsini gətir mənə, yoxsa canın artmayacaq. Yaxşı. Progressiya da heç bir şey. Nə eləyək? Düş. Əvvəl 2 idi, indi 3 oldu. Ümid edirəm sonra 4 olmaz. Ha, Keypatamizad ondan. Aha, bu ağırından da. Bundan yaxşı şeylər çıxır sana. Aha. Daha əziyyət çəkməyək. Gəl. Gəl dalaşaq kişi kimi yumruqla. Qaçmamıq. Ayda. Bak, evlən o xoşuma gəlmir, bax. Aha, boşuna işlətdim. Buna bax. Sıçdı, uçdu. Sıçdı, uçdu. Gördünüz mü onu? Bu balacaları geldi. Ya, o birisi necə oldu da yani? Onu sərsəmlətmişdi, xeyli. Onu... Aha, poxa düşdük. Poxa düşdük. Atrey, bir işə yaradan Atrey. Baban ölsün Atrey. Bir də belə. Bunu bildik. Mənə o birisinlə elə lazımdır. Aha. Sənin ananı. İndi gözlə sən. Ala, di get. Di get. İndi boynuzunun üstündə otuzdurum səni, sən də bax. Di get. Öldü mü hamısı? Yox, bir yəni bu qaldı. Belə. Mənə bu, ha, fiso, mənə o prium lazım idi. Gördünüz, gümüş kademə tamamlandı. Doğru şey yaptığımıza əminsən, yaratığı tərk etmək istəyirsənsə gedək. Yox, tərk etmək istəmirəm. Amma ora çatmaq üçün bir çox heyvan elfi öldürəcəksə. Bən oldu, bir heyvanı xilas eləmək üçün bir Draugr ordusunla dalaşacaq arvadan adama nə oldu, arvad nədən? Yox, deyir bəlkə bizim vəzifəmiz deyil. Oo, uşaq böyüyür, uşaq başa düşməyə başlayır ki, burnunu hər şeyə soxmaq olmaz, soxmaqla deyilmiş. Yadınızda da əvvəl hər şeyə burnunu soxurdu. İndi deyir bəlkə bizim işimiz deyil. Şübhə də olur içində. Ümumiyyətlə maraqlıdır o nə yaratıq. Aha, nəsə zəncir dedi bu. Ağaclı yoxsa? Maraqlıdır. Maraqlıdır. Bunu biz buradan partlada bilməliyik. Çünki buradan partlatmalıyıq. Fikir verin, daşın içindən nə tər gördü. İmini gərək mən görüm. Mən görməsəm başı çıxmır da yəni. Yəni, burada nəsə var. Sandıq. Qəşəyə, o sandığı oradan nətər açırıq. Başa düşdüm. Sual. Hansı bıçaqdan atırıq? Hansı bıçaqdan atırıq, amıq? Bu bıçaqdan. Vəsio. Sandığı görə-görə bıraxa bilməzdik. Ham deri cücə çeliyi. Cücə çeliyi yaman çıxır ha buradan sizə deyim. Cücə çeliyi bizə 6 dənə lazımdır ki bir zirehi qaldıraq 4-cü səviyyəyə qədər. Yəni bir set zirehi. Aha, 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 aha. Gözdə. 3 dənə. 3 dənə. Oy, oy, oy. Çətinləşir vəziyyət. Çətinləşir. Düzü təhlükədən. Çətinlikdən qorxmuram. Amma yenə də da. Blə, buna bax. Gör, nə qayrı bunlar. Birini qoymaqla, qutarmaqla deyil. Burada nə tər qoyasan, geri 3-ü də vursun. 3-ü də işte.
Aha, başa düşdüm. Daş var burada. Onu el eləməliyik ki, o daşı dəysin təzdən. Qayıt görüm. Düzdü mü? Bəh, bəh, üçüncüsünə niyə getmir? Abi, başa düşdüm. Çünki belə eləmək lazım imiş. Elə də çətin deyilmiş, çətin görünürmüş. Aha, çıxın döyüşməyə. Heç kim gəlmədi, nəcəb? Nəcəb heç kim gəlmədi? Qayıt görüm balta. Aha, üçüncüsü hardadır? Başa düşdüm. Deməli onu da belə eləyəcək də bunu, hə? Gözlə, bunu fırlayırıq. Niyə qayıt, niyə? Fırra. Bir dənə də fırra. Qaytar görüm, indi burada nə tər eləyək gözlə. Mən necəsə vurum gərək ki, bu... Ya, yox. Yox, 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 bu da deyilmiş. Belə eləsəm uçur gedir. Bunu elə bucaqdan vurmaq lazımdır ki, bu... Ah, bu niyə belə çöndü? Bunu elə bucaqdan vurmaq lazımdır ki, o yansın, qatsın o tərəfə. Yoxsa bu tərəfdə nə var ki, o tərəfə aparır? Heç buranı həll elədik, buranı çizdik. Yox, işləmir. Bu dəqiq buradadır, yaxşı, okey, bunu bildik. Burası, əsas sual bilirsiniz nədir? Hansı bucaqdan onu atmalıyıq? Hansı tərəfdən atmalıyıq onu? Bəlkə başa düşdüyü məntiqini səhv başa düşdü. Bəlkə keçəl olmamalıdır. Bu tərəfə onsuz da keçəmirik hələ ki. Amma yox, keçə bilir. Bomba dirişimizi görə bilər, hə? Partlat. Getdik. Nədən Salihəmdə nə yaparsaq yapalım? Karayiflərə zarar vermiyormuş kimi. Buraya sənin yaratığın bulalım deyə gəldi ya. Bilirəm, prosta. Nəyis. Atasına görə təəccüblüdür, deyir sən niyə belə maraqlısan şeydə heyvanı xilas eləmək, həmişə mən xilas eləyəm, deyir indi sən düşümsən üstünə. Ha, pis yox, bucağı tapdıq. Oyun başdan ayağa fəlsəfədir, hər şeyi vaxtında eləmək söhbətidir. Bunu belə vur. Daha gördünüz. Söhbət hər şeyi vaxtında eləməkdən gedirmiş. Aha, və ay da içsinə pox. Gözdən qayıtmaq istəyirəm. Kifayət qədər kəşf eləmədim buralar deyəsən, ha? Yoxsa, yox, heç nə yox imiş. 1 2 3. At çatmadı. 3 gəlir, bir də növbədə gəlir. Gəl amıq, gəl. Yavaş yavaş, gəl. Boynun arxasından nətər dəydi. Əslində belə baxanda gözdür. Bunun boynu yoxdur, o yenədir də. Bronz balta fırlatma. Baltanı biraz çox fırlatmaq lazımdır deməli. Getdik. Getdik, getdik. Nə, nə oldu? Kim? Karabasan solda, hanı sol? Sol hanı? Ah, içərdə. Şey, bronz KDM karabasanları öldür. Bu nədir belə? Poxdur bu. Ha, pox deyə bunların yuvasıymış. İçində qaldı sonuncusunun. Buradan belə hat gedək görə yaratıq hardadır. Ümumiyyətlə nədir xilas eləmək istədiyimiz? Təxminim... Oy, tapdıq. Nədir ki bu? Meduza! Yüzə gevşon aşqa. Gördüyüm ən koca Hafqufadır bu. Sadəcə acı çəkmir. Şarkı da söyləyir. Kumların şarkısı bu. Normalda yer altında böyle şarkı söyləməzlər.
Fırtınanın səbəbi budur, eynən. Üstündəki kova maddələrinə bax, kim bilir bu kaç qışdır burada. Merak etme, ara öğün, yeni sən çıxaracaq. Adı ara öğündür, aynı öğün. Adı nə dedin? O gördüyümüz axtapusun adı Yamekdir, ben de eski yapı çabanı takdir etsem de delikanlı. Kəlmə oyunudur deyir. Utanmam lazım. Her zaman tutaramazsın. Tutturamazsın deyir, hə? Hər dəfə tutturamazsın. Neyse, elə bir ad tapdı, söz oyunu çıxartdı ki, Mimir belə utandı ki, mən siftədən tutmadım bunu. Demek bunun adı aynı yöndür. Qədim deyirlər. Aynı yönü xilas edirik. Taşları təmizləmək lazım. Daha iyi bir açı bul. Neyse, bunu neçə ildir. Burada əsir tuturlar. Ona göre fırtına buna göre. Fikir verirsiniz. Nəfəs aldıqca külək qalxır yuxarı. Bunu burada neçə qışda saxlayırlar. Və bu mifik bir varlıqdır. Bunu xilas eləməyə gəlmiş. Bu nədir belə? Aha, başa düşdüm. O hansısa başqa bucaqdan vurulmalıdır. Bu nədir? Bu da başqa bucaqdan. Partlat görüm onu ama. Çatmadı, partlat. Bu bucaqdan vurulmalıdır, bax. Ha belə. Bu bir. Evet, biri getdi. Görsüz bıraktıqca təmizlənir o. Getdi, biri təmizləndi. Sonra. Hamısı başdan ayağa şeydi. Tapmaca. Hamısı başdan ayağa tapmacadır. Bu da iki. Hərəkət eləməyə başladı görünür, amma hələ də çıxamır. Kova maddəsinin çoxu getdi, artıq yüzəyə çıxıb darta bilərik. Nəsə bir şey ya, yüzəyə kovan kafesini aç. Diyan. Diyanara getməliyik bu tərəfə. Bu yolu hiç görməmişdim. Çıxıyorum, sandıq. Onu niyə burada haps ediblər? Bunlar tunelci hayvanlar, o yüzden tüm suçu Karayev dostlarımıza yıxmalıyıq. Deməli, biz siz söhbət nədir? Uşaq yenə qərarsız qalıb. Söhbət nədir? O qırmızı şarikləri var, üçünə eyni anda vurmalı olduğumuz. O kovandı onun adı deyəsən, ya nəsə belə bir şeydir də. Onu qara elflər o varlığı tutmaq üçün istifadə edilib. Əslində o nə qara evlərin, nə də ağ elflərində o maddə. O Alfheimdə doğal güclərindən biridir də, bu opsiyon burada olanlardan. Necə ki neft bizdə doğal güc qalıb, o da bir şey doğal mənbə deyək də buna. Uşaq sırası, onu təmizləyəndə qara evlərə ziyan vururuq. Hə amıq, ziyan vururuq deyir, bıraxaq yaratığı burada. Yox, yox, bıraxmayaq deyir. Bunun qərarsızlığı mənə mazıq eləyir. Konkret nə mi? Al. Ah, rəqib çıx gəlmədi, deyən. Aşağıda nəsə var, ayo, aşağıda tikanlar var, idara çıxıram. Qayıt. O, sandıq. Qaşa sandıq özdə. Hə, ver görüm nə versən bizə. Nədir o? Fısıldayan levha 5 dənə. Kirt, kümüş heç, bu da heç. Bu da heç. Bu mahnısı da var imiş, hələ buna yanında kitarası var. O, görkəmli parıltı ömüz xaçları. O, tapdıq, zirehin hamısını tapdıq. Buna bax, hər şey verir. Qüvvət, savunma, runik, şans. Özde her şeydir. Bir de canımızı azaldır. 16 can azalttık. 10 can. Ama aslında yemeyi olur. Canı azaldır ama. Bak can 148 oldu ama görünüşe bakın siz. Gəlin biraz bununla gəzək. Çox zor görünür. Bakın siz.
Çox zor görünür. Görsək ki, yox, ölürük, qaytararıq zirehi. Səviyyəli görünür, ha, deyim sizə. Və ondan əlavə olaraq da, əlavə olaraq, deyən yetinəklər, balta. A, burada nəyi saçdıq? Bu nə idi? Hasar, sərsəmlətmə. A, birini aldıqsa, vso, hamısını istifadə edə bilirik. Məncə bu daha yaxşı, sərsəmlətmə. Diyanə, buna bax. 4 dənə parametrə bu artırır. Runik, şans, savunma, hamısını, amma can azaldır da. Yəni, can azdır. Görsünüz, bu 16 can verir konkret. Düzdür, indi 3-cü səviyyə görünürük. Bunu artıranda görə necə görünür? Bu bizim bizə verilən paltardır, lap birinci. Bunu bizim, deyəsən, ya budur, ya hansı. Bunlardan birini bizə, bunu deyəsən, ön sifariş elədiyimiz üçün verdilər. Zor görünür. Körkəmli parıltı omuz qayışları. Nəsə, qoy, biraz bunda gəzək, baxarıq. Deməli, buradan necə edirik? Bir dənə bunu partladırıq, vəsə o. Şöyle bir tane bu. Bayağı da ben de aktarım ki ikisi üçü oradadır. Bizim hedef neydi indi? Takibi bırak. Kumaların sırrı. Gözle görək. Getdik. Gedek getməyinə. Prosta Diani. Tam bu nokta. Buradan kəsə bilərik. Nədir ki bu? Kəs. Davay, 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 dondur Kratos. Bıraxdıq. Uçur mu? Təbii ki uçur. Bu Hafqufadır bu. Uy da, indi daha xoşbəxt səslənir. Və şey də, Storm da getdi. Tufan. Ha, ola bilər qara itlər indi bizə baxışı dəyişər. Uy da, gör nə zor möhtəşəm varlıqdır bu. Gör necə bir şeydir bu. He just wants to spend time with you, lad. While he still can. Really? We do not know what lies ahead. But if right. Necə zordur. I wish to enjoy the time we have left. Cani, Kratos'un dediğini işitdiniz mən. Mən nə desəm bilmirəm. Sən amıqsan. Çox sağ ol. Hafqufa. Nəysə, Hafqufaya oxuya bilər istəsəz. Nədir bu? Bu indi belə ətrafda uçacaq daimi. Nəysə, azad elədik. Deməli, söhbət nədən gedir? Deyir ki, oğlu soruşur ki, bəs mən başa düşə bilmirəm. Də sən niyə bununla məşğulsan? Axı, sən... Daha əvvəl maraqlı deyildim belə şeylərdə. Nəysə, Kratos cavab vermir falan fırladır. Axırda Mimir izah edir ki, ay tupoy, sən atan, prosta sənlə vaxt keçirmək istəyir bir yerdə. Fürsət varkən. Bab, burada nəsə var? Deməli bunu. Hə, nəysə, o da deyir, fürsət varkən deyir. Burası vaxt keçirmək istəyir də, atan səndən, qulon itilafı. Hə, çünki deyir, irəlidə Ragnarök var, bilmək olmaz ki, nə olacaq, yəni, soramız. Sonramız. Bura nədir belə, hə? Vso, elə bu. Başqa heç nə yoxdur. Xəritədə bir işarə də yoxdur bu barədə. Hmm, qəribədir. Prosta qəbirsanlıq kimi bir şeydir yəni. Əslində, orada oxuyub deyə bilərsiniz uşaqlar. Aysir qazabını uğrayanların listəsinə dönəlimmi? Fjörgin, torun annesi devdir, elə deyil. Elə idi, amma ölümü tam bir sır pərdəsi, amma suçluşsa Odin deyə əminim. Hə, əmin deyiləm Odin deyə yox.
Queen of the Hunt. Aye, she spurned Odin's affections, so we tricked her into killing her father. Demə burada necə gedəcəyik? We will continue later. Nəysə, bu da şey kimi də o üzmək söhbəti kimidir. Üzdükcə danışır. Ben o şeyi nəsə görürəm, düşmən görürəm. Düşmən meyitləri görürəm. Götür görüm onu. I can play beautifully, you know. I do not. I would prefer it remain that way. Belə. Yox. Aha. Bu bucaqdan vurmalıyam necəsə. Qəşək, qəşək. Bugün bunu apartada bilmirik heyf. Da yeniden yaranır yaxşı. Bunu ondan mən çöldən vurmalıyam hardansa ki bu dəyişsin bucağı. Ya o tərəfdə nəsə var mən görmürəm. Bəlkə belə. Sonuncu elə bil ki qaytaranda sonuncunu elə kəssin. Aaa, vso belə, qəşək. Biraz baş işlətmək lazım imiş burada. Bu nədir? Etki röndü. Kalkan əkiləndisinə verdi bu etki röndü. Durum etkisindən düşmanlara indirilən kalkan darbələri düyməsinə 2 kərə bas. Etkiyi kötərək hasar verən bir element partlamasına nədən olur. Bu nə verir? Öfkə artışı sağlar. Neyse, bunu götürək. Sabımız ad verir bu. Canımız düşdü yenə. Niyə? Hə, buna görə qışqırtmadır. Can verir bu 6. Canı azalda azalda gedirik də. Görən nətər yaşayacaq bizi az candan. Hə, balta bizdə də. Balta axtara məndə. Buranı da tapdıq. Orada 1-2 dənə sandıq vardı. 1-2 dənə sandığa da baxaq. Bir də qum kimi yer var idi. Dedi, bura qumdur, çıxmaq olmur üstünə. Bir də ora baxacaq. Bax, bura. Görürsünüz bura. Nə olub Mimir, bir şey yox qardaşım, sən bir ara geçmişə dönəşin. Ara sıra deyə geçmiş haqqında düşünürsən heç. Kaderini başdan yazıb farklı seçimlər falan eləyəcəyin. Zamanda yolculuq həddindən fazla sorun çıxarır. Düzdür. Məzadan deyorsan, deyilmi? Yox. Benimki də soru da. Mənimki də soru da. Söhbət bir siz nədir? Mimir deyir ki, birdən oturub fikirləşirsən ki, heç ki keçmişə qayıdıb bütün öz qərarlarımı yenidən verim də hamısını. Kratos da deyir ki, yox da deyir. Ağır runiklər nəcə basmamış hələ də. Yox da deyir. Zamanda səyahət çoxlu problem çıxarır. Mimir deyir, düzdür deyirsən, sonra durdu durdu. Metaforik deyirsən də, yəni məcaz mənada deyirsən. Deyir, yox. Deyir, deyir suala baxın. Təbii ki, yox. Çünki sizə göndərmə eləyir əvvəlki şeylərlə Kratos. Kratos o vaxtı Spartada olanda zamanda geri dönür. Deyəsən özünü kimisə öldürmək üçün. Xatırlamıram. Ya nəyinsə qarşısını almaq üçün. Ona görə bilir ki zamanda geri qaydanda pox-poxa qarışır. Burada olmuşuq. Odin traded him Freya to get it back. And sent Thor in disguise to murder his entire court. Buradan. Room near the brawler. Aha, nəsə tapdım. Mocked by Odin, murdered by Thor. Saxla. But there's more. Mən də best. War with Odin is not the answer. Aha. Odinlə dalaşmaq deyir, cavab deyil. Nədir bəs amıq? Bu bir. Bu bir. Bura haradır bu arada? O baş. Yaxşı. Nəsə danışırlar ki Odinin Thorun qələtlərindən. O da nə zor varlıqdır bu. Odinin Thorun qələtlərindən danışırlar. O da deyir ki yox, Odinin dalaşmaq qərar deyil. Yəni həll yolu deyil. Bu belə. Üçüncü də aralardadır. Buralarda içərdə olmaz. Məncə. Kişi çöldədisi üçüncü də çöldədir olur. Ya yox. Yox imiş.
Ama buradan yaxşı bir tema var. Məsələn bu. Onu ancaq arxadan vurmaq lazımmış. İtlər də bizim arxamızda gedir. Fikir verin, bizə bunu qəsdən kimsə göndərib. Bunun başqa izahı yoxdur. Və mənə elə gəlir ki, Freya'dır. Bilirsiniz niyə? Çünki bu oturacaq çox belə Freya'nın tərzində oxşuyur. Freya bizdə axı təbiət qüvvələrinə sahibdir. Və yəni ikisini bildiyi üçün hanı bəs? Başa düşmədim. Belə şey də olur. Yoxsa nə bu? O da yandırılmalıdır. Ə, buna bax. Ə, bicdiyə bax ya. Gör nəyi hara qoyublar. Götür. Buynuz. Deyəcə 3 dənə buynuz gətir, hə? Qəşək. Qan likörü buynuzu. Yaxşı. Gəlin çubuşlar. Xoşuma gəldi bunlar. Düzdür, canavarların yerini vermir, biraz buna pişiyə oxşuyur. Hətta sizə deyim, Warcraft oynamısınızsa, Warcraftda belə heyvanlar var belinə minib gəzmək üçün. Bu tərəflə gəlib, hə bu tərəflə midən gəzək, buralarda bir iki dənə şey, sonra bura quraq qaydaq. Odin'in quzğunları söhbəti nədir bəs? Hə, diyarlar arasındakı... Aa, Atreya soruşur, bəs quzğunlarla anlaşma söhbəti nədir Odin'də? Quzğunlar sayəsində Odin'i hər yerə teleport edə bilirlər. Ama deyir, dünyalar arasındakı şeydən başqa. Aa, o tərəfdə deyir, daha bir storm var, ola bilər bir dənə də Hafkufa var orada. Burası bunu aça bilmirik biz. The chisel will not open this. Did the lighthouse put this lock here? Why would they care what happens in the barrens? A fair question. But until we find the right key, that poor Hafkufa will have to continue its solo act. Neyse, oradaki Hafkufa deyir tək başınadır. Biz oranın açarını tapana qədər. Oranın açarı da nə tər tapılır bilmirəm. Bura haradır? Xəritədə. Tam oradır mı? Yox, bura başqa yerdir. Bura da ama gəlməliyik. Gözlə. Gözlə, gözlə. Səbir ol. Bura hansı bıçaqdan vurulmalıdır? Bir dənə ayarlayaq, baxaq. Bu bıçaq olmasın? Hı-hı, bu da bu bıçaqdan da. Aha, ikincisini də tapdıq, üçüncüsü də burada. Şo, başa düşdüm. Onu o bucaqdan vurmaq lazım idi, sadəcə üçüncüsünü açmalıydıq. Üçüncünü açdıq, bizə vura bilərik, aça bilərik. Düzdür mü? Ya yox. Ya başqa bucaqdan. Başqa bucaqdan. Aydındır. Bu qədəm asan. Burası hər şey göründüyü kimi sadə deyil ilk əvvəllər. Gerək baxasan, sağ soluna fırlanasan. Aç görün burada nə var. Nə deyəcəyim? Yüzüm qaşınır. Qaliba saqqalım çıxır. Ə, böyüyürsən. Elədir mi? Hə, çənəmə bax, büyüyür, büyüyür. Elədir mi? Ya, mən elə bildim palçıq olub, mimir deyir, mırtdaşır. Tətə salam sənə burdan. Düzdür, yəqin ki bu bölümlərə baxası deyilsən, o yenə də, yəni söz soxmuş oldum arada. Əbədi şəkildə qalacaq bu videonun içində. Deməli burada ağlıma başa düşmədiyim bir şey var. Ozin bildiyi Ragnarok kəhanətdirsə Asgard daxil tüm diyarlar yox olur. Amma Qura'nın saxladığı ssenari desə Asgard niyə düşür? O, Menfur, salam mələk. Gözlə, bununla buna şey. Aa, bax gördünüz? Bax o gücü gördünüz? Ha belə. Oha. Gördünüz? Gördünüz o söhbəti? Gördünüz o söhbəti? O söhbət möhtəşəmdir. Ona görə o zirehi geyindim ki yoxlayaq onu. Aha və bu söhbət də möhtəşəmdir, ölürəm. Aha! Can doldurmalıyıq biraz.
Давай. Давай. Döşəm. Məzahir, nə qarsan? Döşə də bunu öldür də. Bunu daş çıxsın bundan. Bax. Əslində orada biraz bundan eləmək lazımdır. Məncə də çox hızlıdır. Aha. Uyda, qıl da öldürdük. Reminds me of tales of a cruel empress, one too angry to die. We will see. Nice. Silah geliştirmesi, kaos kıvılcımı qəşəng. Qəşəng 6 dənəsini yığsam, diyarların tozu, kertə gümüş, ala kömür, vacib şeylərdir hamısı bunların deyim sizə. Bunu açdıq, okey. Hər diyarda ondan biraz. Deyir ki, bu öfkə şeyləri mənə şeyi xatırlatdılar. Nədir bunun adı? Hansısa öfkə nə bilim nəyi? Əsəblə bağlı nəsə əsəb imperatriçası dedi, nə dedi? Oha. The only way to travel by Odin's ravens is by your own choice. Oh, it's not so bad then. Aha, getdik. Deyir, quzğunlarla bağlı maraqlı bir fakt var. Quzğunlardan xahiş eləməlidir onu götürmək üçün, teleport eləmək üçün. Yəni quzğunlar istəməsələr onu teleport eləyə bilməzdir harasa. Atreus. When it comes to subverting prophecy, knowledge is power. Oxuyursuz da alt yazı nə deyir? The finer details can lead you to tragically incorrect interpretations. Back in my homeland, I was privy to the operations of a certain coven of heathwitches. Neyse, sonra danışarsan hekayələrini. If I don't have it, you don't need it. Ha, qəşəng, özəl əşyalar. Angırdil kabzası, bu nədir? Hə, bu uşağın rolü idi. Yox, mənim. Yox, bu mənim rolüyümdür. Gözlə. Bu mənim... Skrinirin qambaban... Nəyi? Kılıcı savur və sonik etkisi altındakı düşmanlara fazladan hasar verən 3 işıq dalğası yarat. Bu yəqin uşaq üçündür. Yoxsa mənim üçün? Yox, bu mənim üçündür. Sat. Bütün qiymətləri saat 20.000 pulum var. Gözdə əsərlər yox, gözdə zırh. Göyüş zırhı. Görürsünüz, cücəçeli lazımdır 10 dənə. Hələ 3 dənə də lazımdır ki, bunu qaldıraq səviyyəsini. Bunu amma səviyyəsini qaldıra bilərik 3-ə. Yox, bunu düzəldə bilərik. Runik savunma qüvvət. Hə, bunu təzə açmışıq. Bunu qaldıra bilərik, görürsünüz. Qüvvət aşağı düşəcək düzdür. İndi ki, bizdə nə qədər verir? 34 verir. Bunu eləsək, qüvvət aşağı düşəcək biraz. Zato savunma ilə can artır. Aha. Bu qəşək görünür. Qəşək görünür. Vaxt dayandırma söhbəti var. O da qəşəngdir. Amma burada indi baxın da. Burada daha çox şeylər var. Cüzə çeliyimiz də kifayət eləmir. Bunun səviyyəsini qaldırsaq, bu daha yaxşıdır bundan. Bunu görəm, yuxarıda necə görünür? Oh, nə zor görünür. Asqard külçəsi, Asqarda da gedəcək bu arada görünür. Qəşəng. Nəyəsə, hələ ki, bunda gəzək. Səviyyəsini qaldırmağa gücümüz çatırmı? Bunu qaldıra bilərik, məsəl üçün, 28-dən 36-ya. Savunmanı artırır bu, bu da qüvvəti artırır. Bu da qalan hər şeyi artırır. Bu daha yaxşıdır. Bunu artırmaq olar. Belə eləyək də. Burada şans artırır. Canı işini artırmır amma. Bu amma qəşət ki, can artırır xeyli. Amma zatı digər hər şeyi ziyan vurur. Gəlin, belə eləyək də. Gəlin, biz cücə seliyi tapıb bunu qaldıraq səviyyəsini. Bax, burada dəyişir. 7-ci səviyyədə dəyişir. 5-6-da dəyişmir.
mövcud səviyyə. Baxaraq da, siz resursu sərf eləmək istəmirəm indi buna xərcləyib. Əslində bunu qaldırıb paltarı geyinsək daha güclü olacaq, amma runik arxaya düşəcək, məsəl üçün, şans arxaya düşəcək, nəm falan fəşməkən donma olmayacaq, ona görə yaxşıdır, hələ ki qalsın. Aha. Gəlin belə eləyək, gəlin biz Sindirin evinə qaydaq, Sindirin evinə qaydaq. Bu nədir? Odinin gözləri, bunu bildiyim, pota. Musfulheyn, pota nədir la? Ha, bu diyar şu anda kilitli, yaxşı. Gəlin Sindirin evinə gedək, Sindirin evinə gedək və bölümü bitirək. Nə düşünürsünüz? Çünki artıq yan bölümü bitirdiyi əsas sujet xəttinə davam edirik. Bizim belə başqa yan hədəflərimiz varmı? İyiliklər, pota Musfulheyndədir, ora çıxa bilmirik. Yarısını tapmışıq, yarısı lazımdır. Draugr deliklərini kapat. 3 dənə Draugr'ı öldürmüşük. Bu da quzğundur. Yəni uzun müddətdə tapşırıqlardır hamısı. Konkret bir şey yoxdur. Ümid edirəm, Çürün özünə gəlməsi üçün vaxt kifayət qədər keçdi. Ümid edirəm. İçindəki savaş tanrısı arada su yüzünə çıxsa da anında kaybolurdu. Savaşa qarşı çıxmanın yanlış bir tərəfi yoxdur. Kəhnətlərdə də məncə düz deyirsən. Devlərin nəyi xast dediyindən asla emin olmasın. Jotunheimdə olan tüm yolculuğumuzu bildiklərinə çabuk unutdunuz. Tür Ragnarok orduları yönətəcək diyorlarsa inanırım. Asıl məsələ Türün nasıl inandıracağın söhbətidir. Nəsə, şah deyək ki, yox, kəhanətdə deyir Tür aparacaq hamısını. Tür də görürsünüz ki, pox günündədir, anı Tür. Nəsə, bu bölümü burada bitirirəm, əlavə yan görəvi keçirdik. Nəsə, qəribə Meduzanı xilas elədik, Meduza. Xilas elədik, bizə bonus silah, gördüyünüz əynimizdəki paltarları giymişik. Çox cooldur, əjdaha paltarına oxşuyur. Çox səviyyəlidir, amma yerə səviyyəsini yuxarı qaldıraq. Mən sizlə burada sağollaşıram, növbəti videolarda görüşənə deyim.